Ali təhsil müəssisələrində o qədər fən var ki, onlar keçilməməlidir. Bunu Bakıda keçirilən forumda Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Tələbələr də ali təhsil müəssisələrində proqramların yenilənməsinə ehtiyac olduğunu bildirirlər. Onlar ixtisaslarına birbaşa aid olmayan bəzi fənlərin tədris edildiyini deyirlər. Məsələn, deyim, fəlsəfə var, politologiya var, məsələn, məntiq var. Bizə lazım olmayan çox şey var. Ümumiyyətcə, bəzi universitetlərdə var belə şeylər. Yəni, çox mənasızdır. Təhsil ekspertləri bildirirlər ki, 4 il ərzində ali təhsil müəssisələrinin həm bakalavr, həm də magistratura səviyyəsində tələbələrin əmək bazarında professional inkişafına xüsusi töhfə verməyən bəzi fənlər tədris olunur. Bütün ali təhsil müəssisələrində sosiologiya fənni, politologiya fənni tədris olunur. Və yaxud da ki, bir sıra ali təhsil müəssisələrində biz baxırıq ki, ixtisasla bağlı uyğun olmayan belə fənlər tədris proqramına çalınır. Məsələn, qeyd etdiyim kimi fəlsəfə fənni. Fəlsəfə təbii ki, bütün elmlərin fəlsəfəsi var. Amma ayrıca olaraq bunun tədris olunması zəruri biliklər əldə eləməyə bütün tələbələrə mani ola bilər. Eyni zamanda ali təhsil müəssisələrində tədris olunan tədris proqramlarının 40%-ə qədəri həmin ixtisas üzrə olmur. Yəni bütün ali təhsil müəssisələrində bu günləri ixtisaslı mütəxəssis hazırlanmaq üçün fənlər yox, bir sıra qeyri-ixtisas fənləri var. Yenə də deyirəm, bu ixtisaslar tələbələrin akademik göstəricilərinə də mənfi təsir göstərə bilər. Təhsil eksperti Kamran Əsədov deyir ki, belə fənlərin ümumi proqramdan çıxarılmasına və tələbələrə ixtisaslarına uyğun seçmə fənlərin təklif edilməsinə ehtiyac var. Tədris proqramından daha çox ixtisaslarımıza lazım olan fənləri tədris etməliyik. Bu ali təhsilin müddətini də azaldacaq. Yəni bir mütəxəssisin əmək bazarına daxil olması üçün 4 il gözləmə ehtiyac yoxdur. Eyni zamanda fənlərin keyfiyyəti artırmalıdır. Bu günləri biz ali təhsil müəssisələrində daha çox nəzəri bilikləri tədris edirik. Yəni İxtisaslarla bağlı praktik bacarıqlar, istehsalat təcrübələr çox aşağıdır. Yaxşı olar ki, ali təhsil müəssisələri mütəxəssis hazırlayanda 2 il ərzində onda zəruri bilikləri formalaşdırsınlar, 1 il ərzində də əldə etdikləri bilik və bacarıqları tətbiq etməkdən ötürü istehsalat təcrübəsinə getməlidir. Ekspert həmçinin qeyd edib ki, inkişaf etmiş bir sıra ölkələrdə tədris proqramlarını tələbələrin özlərinin seçməsinə və praktiki bacarıqları artıracaq fənlərin tədrisinə şərait yaradılır. Nərmin Məmmədhəsənli, Şəhla Poladova, Aydın Bayramov, Xəzər Xəbər.